Qəhrəman Azərbaycan əskeri döyüş bölgəsində uğurlu hərbi əməliyyatlarına davam etməkdədir. Bir neçə saat ərzində çox mürəkkəb tapşırığı yerinə yetirərək Erməni işğalı altında olan 6 altı kəndi və Murovdağda yerləşən strateji yüksəklikləri azad edən ordumuzun ildırım sürətli hücumu Ermənləri çaşpar salıb. Erməni sosial şəbəkə istifadəçiləri ordumuzun işğal altında olan Qarabağda bombaladığı hərbi obyektlərin video görüntülərini yaymaqdadır. Qeyd edək ki, Ermənlərdən fərqli olaraq Azərbaycan tərəfi Ermənistanın yalnız hərbi obyektlərinə zərbələr endirməkdədir. Ermənistan tərəfi isə Azərbaycanın mülki ərazilərini atəşə tutmağa davam edir.